Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Şamaxıda ağır yol nəqliyyat hadisəsi baş verib. Dinin mətbuat xidmətinin Şəki regional qrupundan bildirilib ki, hadisə Şamaxı çöl Göylərpadar avtomobil yolunda qeydə alınıb. Hərəkətdə olan Mercedes M markalı avtomobilin sürücüsü 18 yaşlı Sabirabad rayon sakini Fərhad Quliyevin idarə etməni itirməsi nəticəsində nəqliyyat vasitəsi yolun kənarına aşıb. Həsarət alan F. Quliyev və avtomobildə olan 3 sərnişin Sabirabad rayon mərkəzi xəstəxanasına çatdırılsa da, sürücü orada vəfat edib. Faktla bağlı cinayət işi başlanılıb.